Sumqayıt Belediyesinin təşkilatçılığı ilə məişət zorakılığının qarşısının alınması və onunla mübarizə mövzusunda Kimyaçılar qəsəbəsi Maral Göl ərazisində qadınlarımızla maarifləndirmə tədbiri keçirilib. Tədbiri giriş sözü ilə açan Sumqayıt Belediyesinin Gender Bərabərliyi Komissiyasının sədri Nərmin Mehdiyeva məişət zorakılığının subyektləri, cəmiyyətdə və məişətdə qadın zorakılığı, zorakılığın formaları, erkən və məcburi nikah barədə ətraflı məlumat verərək bildirib ki, məişət zorakılığına məruz qalanlar əsasən qadın və uşaqlardır. Bugün dünyanın ən mühüm problemlərindən biri olan məişət zorakılığının qarşısının alınması üçün güclü qanunvericilik və dövlət dəstəyi ilə yanaşı cəmiyyət özü xüsusilə vətəndaş cəmiyyəti zorakılıq hallarına adekvat reaksiya verməlidir. Öz çıxışlarında Sumqayıt Belediyesinin Gender Bərabərliyi Komissiyasının üzvləri, Sumqayıt Belediyesinin 30-cu məhəllə üzrə bir sayılı məhəllə komitəsinin sədri İndira Şəmsivari, Sumqayıt Belediyesinin Kimyaçılar qəsəbəsi Maral Göl üzrə məhəllə komitəsinin sədri Solmaz Zeynədinova, azyaşlı qızların təhsilə cəlb edilməsinin, erkən nikahla mübarizədə ciddi ictimai qınağın və sərt cəza tədbirlərinin həyata keçirilməsinin vacibliyini qeyd ediblər. Məişət zorakılığının qarşısının alınması, məişət zorakılığı qurbanlarının dövlət tərəfindən qorunması və zorakı şəxslərin cəzalandırılmasını yaxud məhdudlaşdırılmasını tələb etmək aparılan mübarizənin tərkib hissəsidir.